Hoş gəltdik hörmətli ANT kanalının tamaşaçıları. Unutdurulmuş tarix verlişi efirdədir. Bugünkü verlişimizdə biz ə, Azərbaycan türklərinin, ümumət Azərbaycanlılar deyək, Azərbaycanlıların formalaşmasında mühüm təsir göstərmiş, eyni zamanda ə, əhalimizin böyük bir hissəsinin inanc sistemi olan İslamın Azərbaycana gəlişi haqqında əzizlərə məlumat verəcəyik. Biz indinə qədərki verilişlərimizdə, proqramələrimizdə bu məsələ etnik kökümüz haqqında xeyli danışdıq siz əzizlərə və Azərbaycan türklərinin bugünkü Azərbaycan coğrafiyasında eyni zamanda Ön Asiyada ən qədim etnos olması haqqında faktlarla, deməli, siz əzizlərə çatdırdıq. Və müəyyən bir xronoloji dövrləşmə ilə deməli bizim verilişlərimiz davam edir. Ola bilsin ki, bəzən ayrı-ayrı bəlli günlərlə bağlı və ya xod gələcək tariximizdə möhtəşəm əhəmiyyəti ola biləcək hadisələrlə bağlı bəzən bu xronologiyanı pozmalı olurdu. Məsələn, necə ki Ə, ordumuzun deməli qələbələri ilə bağlı ə, və ya xod Azərbaycan tarixində mühüm iz buraxmış hadisələrlə bağlı, onların gildönümü ilə bağlı olan ə, deməli hadisələr zamanı biz sərsimə məcbur oluruq ki ə, bu xronologiyanı pozaq. Və əgər xronoloji cəhətdən biz davam edərsə Əy yadımdasınızsa biz sonuncu dəfə Azərbaycan türklərinin eləcə də dünya türkçülüyünün formalaşmasında çox mühüm əhəmiyyət kəsb edən Hun um dövləti haqqında sizlərə danışdıq və Hunlara qədərki türklar haqqında isə sizlərə məlumat vermişdik. Və bu verilişlərdə bizim tamaşaçılara aşılmaq istədiyimiz, maksimum aşılmaq istədiyimiz hal ondan ibarət oldu ki, Hunlara qədər də Burda türklər var idi. Hunların özləri də heç də Avropa tarixçilərinin yazdığı kimi 4-cü əsrdən deyil, 4-cü əsrdən xeyli əvvələlər həmin Avropa tarixçilərinin <coughs> və e, mənbələrinin qaynaqlarına əsaslanaraq sübut elədik ki, e, bu heç də belə deyil. Yəni Hunlar özü də 4-cü əsrdə gəlmə deyil Azərbaycan ərazisinə bunu Parsepol yazıları ilə də sübut elədik, yəni Şi yazıları ilə eyni zamanda e Avropa e, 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 qaynaqları olan Dionisi Perigetin xəftəsində. Və təbii ki, e, türkçülər bu dövrdə dini baxımdan e, vahid şəkildə değildilər. Yəni biz bunu etiraf etməliyik. E, xüsusilə də məsələn, hətta bugünkü mənzərəsinə baxanda daha çox türklüyünü qorumuş əhalinin fikr verilsə böyük bir qismi məhz müsəlman türklərdir. Xüsusilə də Avropa coğrafiyasında. Təbii ki, çox asanlıqla sübut etmək mümkündür ki, Avropa yarısında məskunlaşmış türklərin böyük bir qismi xristianlığı qəbul etdikdən sonra öz etnik kimliklərini, milli kimliklərini itirmişlər. Hətta Qafqazın özündə də. Bunu biz sizlərə qıpçaqlar haqqında danışanda bir daha qeyd eləyəcəyik. Bundan başqa savər türklərini biz xristianlaşaraq etnik kimliyini itirdiyini artıq sizlərlə danışmışıq. Eyni proses şərqdə də davam eliyirdi. Yəni buddistizmi qəbul edən türklar, yəni Uygurların böyük bir qismi sordandan biz görürük ki, çinliləşdirə. Lakin ə, İslam xüsusilə Şərq Avropada, indi çin Rusiyanı götürək. Məsələn, ə, Rusiyanın ə, etnik baxımdan ən çox saylı türk etnosu Tatarlar. Və çox təəssüf ki, çox təəssüf ki, ə, tatarların böyük bir hissəsi, xeyli bir hissəsi özlərini türk sayır. Və bu Tatar bana e, etnik mənsubiyyət olaraq çox vaxt dillər ki, e, kreyashməyə tatarı. E, Kreyashməy, yəni xaç süyinə çəkilmiş demək. Xaç süyinə çəkilmiş tatarlardır. Bunlar öz etnik, etnik kimliyini itirdiyi halda e, müsəlman, yəni Volga Bulqaristanı dövründə ancaq ki, e, İslam qəbul edilmişdir 10-cu əsrdə Almasxan tərəfindən dövlət dini səviyyəsində O türklərsə, o tatarlarsa bu gün öz türk etnik kimliklərini qoruyub saxlaya biliblər. Təbii ki, İslam ilə münasibət müxtəlifdir ola bilər. E, və çox qərbədir ki, e, deməli, Henry Massey deyilən e, fransız şairçisi var. Onun bir e, sözü var ki, e, vaxtilə türkələrə qarşı duran, e, daha doğrusu İslam'a qarşı duran türklər sonradan e, bu dinin bayraqdarı oldular. Bu elə-belə deyilmiş söz deyil. Bu həqiqətən belədir. E, və bundan sonrakı veriləşlərimizə də biz bunu qeyd edəcəyik. Bu həman etnik e, dini mənzərə Azərbaycan arasında da mövcud idi əvvəlki əsrlərdə. E, şimal hissəsində xristianlıq və atəşpərəstlik, Cənub hissəsində atəşpərəstlik, dado sürdüşçülük yayılmışdı. Bu isə təbii ki, hətta e, manxeyçilik, ondan sonra məzdəklik. Bular isə deməli o e, konfessial baxımdan Azərbaycanı daha da parçalayırdı. Və digər tərəfdən, e, təbii ki, biz İslam dinini qəbul etdik, lakin İslam dinini biz necə qəbul etdik? Və bunu Cəlaçi həvəmlistarlarımızda sizlə təbii ki, bölüşəcəyik bu fikirlərimizi. Biz nəcür qəbul etdik İslamı? Atçarlıq biz müsəlman yoxsa mənim ilə adətən nə deyəcəm şey, orada heç İslamla bağlılıq yoxdur, daha çox qədim türk inancları var. Və ə, üzdə müsəlman olmaqla da İslamı qəbul etməyə yanaşanda dedim ki, bu gün istənilən Azərbaycanlı məişət, Azərbaycan türkünün məişətində davranışında daha çox İslamdan öncəki inançlar qalır, xüsusilə də türk inançları. Mənimki İslam. Əlavəcə bunu biz məsələn tuta götürək yas adətlərinə. Məsələn, İslam adəti ilə hətta qəbrə başdaşı qoymaq belə düzgün deyil. Sonra 3 7 40 hətta 52 vermək. Beləsilər İslam da yoxdu. Sonra bəzən hətta yoxdur ki, əs Salman mollası dediyimiz adam daha çox Göy Türk dövrünün şamançılıq funksiyasını daşıyır. Tutayt məstoyazmaq, bədətdən qaldırmaq və sair vəylə. Və biz də bəlkə daha çox tarixi aspektlərlə yanaşacaq məsələnin ilk dəfə Azərbaycan türkləri bu dinlə necə tarış oldular. Təbii ki, bu dinin ilki məkanı biz bilirik ki, indiki Arabistan yarımadasıdır. Yəni Səudiyyə yarımadası, Səudiyyə Arabistanı arasında yer alan Məkkədə, Məkkədən deməli Məddiniyyə hicrət 622-ci ildə ə Məhəmməd peyğəmbər peyğəmbər Rife məsəhəqində ondan sonra hicrətdən sonra Məkkəyə qayıtmaq və 630-cu ildə ə, biz artıq ilk müsəlman dövlətinin yarandığının şahidi olurum. Və dünya ölkələrinin əksəriyyətində bilir ki, məs bu İslam müsəlman ölkələrin söhbətidir. Müsəlman ölkələrinin böyük əksəriyyətində məs hicrətlə bağlı təqvim qabiliyyətli Hicrə kəmari dəqiqdir. Səf eləmirmsə bir İranda Hicri Şəmsi təqvimlə hesablanır. Və bu dinlə ə, Azərbaycan türklərinin ilk tanışlığı nə vaxt baş verir? Deməli, ilk dəfə ə, müsəlman ərəb orduları 630-cu ildə, ə, deməli 632-ci ildə ə, Sasanlılarla səhnərləri sərhədləri keçərək 637-ci ildə Kadisiya cəmlər və Kadisiya döyüşündə Sasani ordularını darmadağın elərək bu orduya başçılıq edən Rüstəmi öldürülürlər. Onda deyim ki, Rüstəm əslində Azərbaycan mərzbanı idi. Mərzban o vaxt Sasanlılar dövlətində mərzban əslində sərhəd qoruyucusu deməkdir səfərlərdə oğlan vilayətlərin başçılarına deyirdilər. Və artıq deməli iyunun ikinci yarısında, iyun ayının artıq zaman Sasanların paytaxtı Qtisifon, yəni Medayn şəhəri mühasirəyə alınmışdı. Və sorğum görək 651-ci ildə bu dövlət suqut etdi, yəni mübarizə aparıb-aparıb. Və onda deyim ki, Sasan hökumdarı 3-cü Yazdigerd şəhər qoyaraq qaçır. Və e, həmin o yeddicər Trüstamın başçılığı altında dediyimiz kimi 80 minlik ordu göndərir və bu ordunun tərkibində şimali Azərbaycandan olan hərbi dəstələr də iştirak ediblər. Bu hərbi dəstələrə isə e, o vaxtçı deməli Cırdman knyazının oğlu Cavanşir başçılıq edir. Soğaşır deməli bu döyüşdə həm qəhrəmanlıq da göstərir, ə, yaralanır. Laşin Ərəblərə qarşı mübarizənin mənasız olduğunu görərək deməli şimal Azərbaycanə, yəni Girdmanə qayıtmışdı. Məhz ilə Azərbaycan əhalisi ilə ilk tanışdıq olaraq məhz bu dövrü, yəni 30-cu illərin ikinci yarısını qəbul edə bilərik. 639-cu ildə Xiyenetən deməli Azərbaycan əhalisi Ərəb İslam ordusu ilə qarşılaşmalı oldu. Deməli Müsəlman Ərəb ordusuna Bukeyr ibn Əbdulllah başçılıq eliyirdi. Azərbaycan ordusuna isə Rüstəm ibn Fərruxzadın qardaşı İsfindiyar ibn Fərruxzad başçılıq etmişdi. Və döyüşdə deməli Azərbaycan ordusu yenilir. Və mənbələrə görə Bukerlə Müstəfəndiyar arasında e, hətta belə bir söhbət də olur ki, e, sizə müharibəmi xoşdur yoxsa sülhümü xoşdur? Və təbii ki, Müstəfəndiyar cavab verir ki, bizim üçün sülh daha xoşdur və burada birbaşa bizim deməli e, mənbələrdən e, götürdüyümüz e, statla dəbərlə söhbətimizi davam etdirmək istəyirik. Yəni e, Azərbaycan haqqı ilə OKeyibin Abdullah arasında imzalanan sülh müqaviləsinin mətninin mətnin özü bu şəkildədir. E, Bismillahir-Rahmanir-Rahim. Əmirəl-Müminin Ömər ibn Əl-Xattabın canişini Utba ibn Farqat Azərbaycanın vadilərindəki e, dağlarındakı və uçqarlarındakı əhalisinə, dini icmalarına, dinlərinə, ayinlərinə əminamanlıq verir. Bu şərtlə ki, uşaqlardan, qadınlardan, dünya malından heç nəyi olmayan xəstələrdən, tərk-i dünya abidlərdən savayı, ə, onlar gücləri çatdıqları qədər ciziyə versinlər, yəni can bir qiymətində. Onlardan kim hansı il Orduya cəlb olunarsa o həmin ilin vergisindən azad olmur. Kimsə daimi yaşamaq üçün xilafət xilafət tərkibində yəni Məhəllifənin hökümü çatan ərazilərdə məskən salsa e, bu qaydalar ona da şamil ediləcək. Ölkəni tərk edənlərə isə, yəni kimsə təkcə ki, bu qayda qanunlara uymaq istəmir, e, tərk edənlərə isə sığınacaqlarına yetişənə qədər aman verilir. Bu sözlər məyənə mənada Əbu Bəkrin deməli İslam orduları Ərəbistan sərhədlərindən çıxarkən dediyi və ona söylədiyi sözlə üst-üstə düşür ki, gedəcəyiniz ölkələrdə müxtəlif dinlərə qulluq edən insanlar ilə rastlaşacaqsınız. Onlarla mülayim davranın ağacları kəsməyin və tarlaları tapdalamayın deyir. Başqa bir deməli mənbəysə, yəni mənbə isə, yəni Əl-Bəlazuri'nin verdiyi məlumata görə, hətta Utbay ibn Farkattan da əvvəl Azərbaycan cənişliyi olmuş. Hüzeyf ibn Əliyəmən Azərbaycanı dinç yolla tutaraq Azərbaycan mərzbanı ilə müqavilə bağlamışdı. Müqaviləyə görə müsəlmanlara e, müsəlmanlar boyunlarına götürdülər ki, heç kimi öldürməyəcəklər, əsir almayacaqlar və atəşgəhləri dağıtmayacaqlar. E, siz e, Şizəhalisinin öz bayramlarında rəqs etməsinə və əvvəllər icra etdikləri hər cür ayinlər açıq görmələrinə mane olmamağı tövsiyə edirdi. E, 642-ci ildə növbəti bir sülh müqaviləsi imzalanır. Deməli Moğanı tutan Bükeyr ibn Abdullah Moğanlılarla aşağıdakı deməli mətndə bir müqavilə imzalayır. Bismillahir-Rahmanir-Rahim. Bu fərman Bükeyr ibn Abdullah tərəfindən Moğan əhalisinə onların şəxsiyyəti, əmlaçı, dini və qanunlarını mühafizə etmək haqqında verilən amandır. Nə qədər ki onlar üzərlərindəki hakimiyyəti qəbul edib, müsəlmanlara xeyirxahlıqla yanaşırlar, onlara əmin-amanlıq təmin olunmur. Növbəti fəth edilən ərazi Naxçıvan idi. Naxçıvan isə Həbib ibn Məsləmət tərəfindən ala keçirilmişdi. Həbib ibn Məsləmə ilə yerli hökümlə bağladığı sülh müqaviləsində də yenə demək olar ki, təxminən bu formadadır. Yəni mətn belə başlayır ki, Bismillahir Rahmanir Rahim. Bu fərman ona görə verilir ki, mən sizin əmlakınızı, asayişinizi, kilisə və ibadət cəhərlərinizi mühafizə altına alım. Siz amandasınız və sizinlə olan anlaşmamız siz özünüz onu əməl edənə də gücündə qalır. Ən mötəbər zamin olan Allah özü buna zəmanətdir. Onda deyək ki, Həbibin məsələ mənim ordusu içərisində ən çevik dəstə dəstiyə Salman ibn Rəbiə başçılığı eləyirdi və Salman ibn Rəbiənin dəstələri Məxçənda dək biçənəy aşırımı keçərək Arana daxil oldu və Beyləqanı tutaraq müqavilə bağladı. Onda deyim ki, bu müqavilə əsasən yəni eynən mətn oxşur. Salman ibn Rəbiə əhalinin həyatını əmlakını şəhər hasarlarının qorunmasını təmin edirdi. Bundan sonra deməli Salman ibn Rəbbiə Bərdəyə gəlir və əhali, yəni Bərdə o zaman böyük şəhər idi. Əhali müqavimətsiz darvazaları müsəlman qoşularının üzərinə açır. Eyni anlaşmalar Şirvan, Şabran, Masqat və Dərbənd əhalisi də imzalanır. Və burada bir məqam var. Əvvəlcə müqavilə imzalansa da, yəni bayaq söhbətimizin əvvəlində bir məsəldən bir misal çəkdik ki, İslama qarşı ilk dövrlərdə İslama qarşı duran türklər sonradan İslamın qələmdarına, yəni bayraqlarına çevirdilər. Burada da deməli Şirvan və Dərbənd əhalisi sonradan bu müqavilədən imtina elmişdilər. Bu da nə ilə bağlıdır? Birinci növbədə ə, Xəzər xanlığının təhriki ilə. 653-cü ildə ə, deməli yenidən Salman ibn Rəbiə dərbəndə daxil olur. Onda dem ki, ə, Salman ibn Rəbiədan başqa onun ə, qardaşı Əbdurrahman ibn Rəbiə də dərbəndə daxil olmuşdu. Və Salman ibn Rəbiə Xəzərlərin müdaxiləsini istəyirdi ki, əngəlləsin və bu məqsədlə birbaşa Xəzərlərin paytaxtı olan Pələncər istiqamətində hərəkət edir və cəmi 4000 nəfərlik dəstəsi var idi. Təbii ki, bu 4000 nəfərlik dəstəni 300 min nəfərlik Xəzər qoşunu mühasirəyə düşür. Onlar 300 minlik Xəzər qoşununun və son nəfərinə qədər məhv edilir və sonradan şəhərə halis islam qəbul edəndən sonra o qəbrlər indi şəhid qəbrləri adlanır. Xəzar-Ərəb müharibələri meydanına çevrilən Azərbaycan da belli bir sürətdə İslam dini sürətlə yayılmağa başladı. Bu da birinci növbədə nə ilə bağlı idi? Əhalinin heydinən artıq, deməli, Bizas, İran, muharibələrləndən əldən düşmüş, təngə gəlmiş xalq daha müsbət şeylər vəd edilən, əhaliyə həmin amanlıq vəd edilən, ondan sonra muharbədə iştirak edərsə onu cinayətdən azad edilən, onun dini naçarına o qədər də hala toxunmayan müsəlmanların hakimiyyətini məmnuniyyətlə qəbul edirdilər. Ona görə Bərdə kimi şəhər öz qapılarını açmışdı müsəlmanlarımızın və əhəmmədin adını çəkdiyimiz Əhməd Əli Bələzorinin başqa bir sitatı var. Deməli, onun yazdığına görə ə, Xəlifə Əli ibn Əbu Talibın Azərbaycanı hakim təyin etdiyi Əl Əşhas ibn Qeys və sitat. O bura yetişdikdə o dedidə söhbət ə, Əli Əşhas ibn Qeysdən gedir. O bura, yəni Azərbaycanə yetişdikdə, yetişdikdə gördük ki, yerli əhalinin çoxu İslam qəbul etmiş və Quran oxuyub. Düzdür, bəziləri e, bunu şişirdilmiş kimi hesab eləyir. Lakin mən də deyim ki, e, heç də Əhməd Təlbəzulini, e, yəni o biri mətnlərinə də biz baxmışıq və orada hansısa bir şişirdilmiş şey ağız gəlmir xüsusilə də xüsusilə də bir məqama ə, mən toxunmaq istəyərdim. Ə, bu Tiflis əhalisi ilə bağlı olmuş müqavilədə aiddir. Yəni çox vaxt nədənsə ə, yəqin indiki sərhədlərimizi əsas götürərək ə, biz ə, Tiflis haqqında o qədər geniş danışmırıq. Əslində isə ə, Tiflis haqqında ə, mənbələrin əksəriyyəti yazanda Tiflisə diləkin Aran şəhərlərindən biridir. Ondan sonra yenə orta əsr mənbələri yazırlar ki, Tiflis şəhəri İslamın qədimdən yayıdığı bir bölgədir. Divarları palçıq divarlarla hörlüf, hamamları odsuz qızdırılır, əhalisinin çoxu müsəlmandır. Yəni bunu mən nəyə görə sitat çəkdim? Yəni bəzi tarixçilər məs xüsusilə də Sovet hakimiyyətlərində ə, nədəsə dedilər ki, ə, Azərbaycanda ilk məscidin inşası 9-cu əsrə aparıb-çatdırdılar. Və dedilər ki, 9-cu əsrdən əvvəl burada məscid olmuyub. Lakin ə, burada bir şeyə mən diqqət çatmalarını istərdim, hörmətli tamaşaçılar, bu da nə demək ibarətdir? Həmin ə, Həbib ibn Məslemə deməli Tiflis əhalisi nəndə bir müqavilə imzalamışdı. O müqavilənin mətnini demək olar ki Azərbaycan ha, ümum Azərbaycan əhalisinin imzaladığı müqavlənin eynidir. Yəni ki, halının əmanamlıığı qorunurdu. Ondan sonra çiziyə verilməli idi və təsərrüfatlar birləşdirilməməli idi. Yəni nə mənanədə? Tutaq ki, 2-3 qardaş təsərrüfatını birləşdirib 1 bir deməli ev kimi vergi verə bilməzdi. Hər bir ev xana dedilər. Hər bir ev özü ayrı-ayrılıqda deməli vergi ödəməli idi. Burada isə bir momenta xüsusi diqqət, bir anı xüsusi diqqət yetirmək istəyirəm. Bunun nə dən ibarətdir? Tiflis şəhəri ilə Tiflis şahsına bu müqaviləni imzalayarkən orda bir bənd var ki, Ə, əbu Tiflin və onun şagirdlərinin azlığını nəzərə alaraq şəhərimiz üçün bu dini bilən bir neçə ulamada göndərilsin. Və burada Əbu Tiflin də adı çəkilir. Mən özü məsələn ilahiyat alim deyiləm. Və adətən o bilmədim şeyləri danışmağı sevmirəm. Daha çox da mənbələrə əsaslanmağa çalışıram. Mənbələr bunu qeyd edir. Hətta onu qeyd edir ki, Tiflisin müsəlman əhalisi ilə bir müqavilə imzalandı. Əbu Tifrilə ayrı müqavilə imzalandı. Yəni Əbu Tifir burada İslam içməsin, səfər eləsin. Bu 644-cü ildən gedir. 644-cü ildə Tiflisdə müsəlman icması. Bu deməli o dinin guya İslam dininə tabiqsəpati, elə dəlntlər göstərməsi məsələsində istər istəməz super adır. Niyə? Çünki Tiflisə ə, xilafət ordusu gəlməmiş. Əgər burada ə, İslam, ə, yəni müsəlman icması varsa və o icmanı ə, adını çəkdiyimiz Əbu Tifl təmsil eləyisə, demək bu qonstlay aləması düzgün deyil. Və Gürcü tarixçiləri nəzərdələyir müslümanlarla və qeyri müsəlmanlarla imzalanmış müqavilələrin ikisini birləşdirib bir formada təqdim edirlər. Nə yaxşı ki, Asaməl Qufi, bundan sonra İbn Əl-Əsir, ondan sonra Əhməd Ər-Rəbəzuri, bu kimi müəlliflər var ki, bu yanlışlıqları aradan qaldırmağı qaldırmağa bizə yaxından kömək eləyir. Mən nəyə görə dedim lahiətçəyəm deyirəm? İlahiyatçılar mərdən biri ilə söhbət zamanı e, deməli e, o qeyd etdi ki, e, Məhəmməd peyğəmbərin Ənsarları içərisində olan adamlardan biri Əbu Tifl olub. Bu təbiətiram e, daha çox ilahiyatçılar qaraşdırma mövzusudur. Biz isə daha çox bu məsələnin e, belə deyək, tarixi yönləri maraqlandırır və tarixi yöndə fikir verdinizsə, deməli Azərbaycanın cənubundan başlayaraq, ordan keçildi Muğlana, ordan keçildi Beyləqana, ordan keçildi Naxtivana, ordan keçildi Şirvana, ordan keçildi Dərbəndə. Bu bölgələr İslamı qəbul edir. Və ilk əvvəllər, yəni Xalifə-rəşidun dövrü deyə və onu da dedim ki, Xalife Ərşədun dövründə yenə bir mənbə var ki, Həzrət Əli dövründə Tiflis şəhərinə varid olan bir səyyah öz gündəliyində qeyd elir ki, mən şəhərə varid oldum. Deməli, azacıq hündür bir təpədə bir köşərin üstündə yerli müsəlmanlar azan vermək üçün bina tikmişdilər. Yəqin minarəmiş, kiçik minarə və o minarədən ə deməli əhalini namaza çağırırlar. 5 vaxt namaza çağırdılar. Bu əvvəlcə təəccübləmişdi təbii ki, həmin o səyyah. Niyə? Çünki ə, heç o zaman Ərəbistanın özündə düsəməli İslam möhkəmmədinin bir halda ə, deməli Titkis şəhəri gör nə qədər uzaqlıqda. Orda deyincə məscidlər də var idi və Quran oxuyudlar. Deməli onda ilk məscid Testə 9-cu əsrdə Dərbənddə yox, 7-ci əsrdə Tiflis şəhərində salınmış. Və bu fakt təbii ki, yaxşı olardı ki, bizim Azərbaycan tarixi dərsliklərində öz əksini tapsın. Yəni çox mühüm bir faktlardan biridir. Bu. Fəiş mərhələdir. Xalqı daşdın dövrü e, İslamiyyət qəbul edilir. E, o qədər ciddi müqavimətə rast gəlinmir və səbəblərini də dedik. Burada biz bir var e, iqtisadi səbəblər. Məsələn, iqtisadi səbəblər yönündən İslamın Azərbaycan da oturuşması heç bir problem törətmir. Niyə? Çünki vergilər e, Sasani, Bizans dövrünə qat-qat aşağıdır. İkincisi, Sasani-Bizans müharibələri dayandırılıb, nə üçün ikisində canlarının qayındadır. Əhali normal vergi verir. Müslüman olan İslamə uyğun vergiləri, qeyri-müslümanlar isə ə, İslam dinində nəzərdə tutulmuş cizye vergisini bizə də dediyimiz kimi qadınlardan, uşaqlardan və kamiliyyətə yetişməmişlərdən alınmır. O cümlədən də xəstələrdir. Bu bu İslamın birinci gəlişidir. Eee bəs nəcür oldu ki, bu hadisədən neçə il keçəndən sonra xurramilər hərəcəti baş verir? Və İslamiyyat gəlişində ona elə bir müqavimət də yoxdur. Və bu da yenə bizim dediyimizin bir daha təsdiqidir ki, İslamın gəlişi zamanı İslamı qəbul edən əhalinin əksəriyyəti Azərbaycan türkləridir. Gəlin bunun psixoloji yönlərinə fikir verək, iqtisadi yönünü dedik. İslamda deyir ki, "Lə iləhə illəllah." Yəni monoteizm. Allah təkdir. Onun şəriqi yoxdur. Türk deyir ki, tək tanrı. Yəni o kult obyektif şirvər sizə təkdir, yeganədir. Sonra oğurluq etməmək. Türk üçün oğurluq eləmək ən yaramaz istialıdır. İslam da onu deyir. Böyüklərə qayğı, böyüklərə sayğı, kiçiklərə qayğı. Demək olar ki, nisbi İslam da anlaşma olur. Yəni türkün indiyə kimi və yaxud Sasanlılardakı eybəcər o adət var idi. Qarşığı olan nikahlar. İncest. İslam çökünnə rədd edir bunu. Eyni şey tutşlarda da var. Ona görə də psixoloji yönəndən e, tutşların İslamı qəbul etməsi e, elə bir önəm yaradır. Eyni zamanda inanc baxımından. Və bəlkə də buna görə Hətta bu günün özündə də biz hər hansı bir dini ayini yerinə yetirərkən onun mahiyyətinə varmadan onu müsəlman dininə uyğun olaraq saydığımız halda bəllidir ki, onun kökləri daha çox İslamdan öncəki inanclara gedib çıxır. Bəs ilk mərhələdə İslam Azərbaycanda kimlə mübarizə apardı? əsəs məsələ budur. Və ə, bu məsələdə təbii ki biz ə, yenə ə, tarixə müraciət etmək məcburiyyətindəyik. Və qəribə burasındadır ki ə, Azərbaycanın çası və halisi varlı halisə nisbətən İslamı daha çox, daha sanlıqla qəbul eləyirdi. İndi o vaxtçı o Kommunizm ideologiyasına sadiq olan tarakçılarımız izləsin, yuxarı təbəqələr İslamı sürətlə qəbul etdilər. O yuxarı təbəqələr inanmıram ki, İslamı o dək qəbul edirdilər və gəl bu qədər aman verildisə olaraq. Niyə? Çünki İslam dinindəki qaydaya görə əslində daha çox varlı təbəqələr vergi ödür, nə ki kasıb təbəqə. Va götürək İslamda olan vergiləri, xumsdur, zəkatdır. Bunlar nədir? 1/5 daşına bilən maşının 1/5-i, daşımama zəmrə maşının 20-də və ya 40-da biri. Sizcə varlı mı çox onda vergi ödəyirdi, yoxsa kasıb? -mı? Bununla belə, bununla belə İslamın Azərbaycana gəlişi indiyənə qədər, ağac xristianlıqla, atəşpərəstlik arasında əsas yəni, sərnərlərlə biz arasındakı toquşma obyekti idisə və bu toquşma obyektəminin əsas arbitri biz bütün çıxışlarımızda demişik türklər idisə, həll edici qüvvə türklər idisə, bütün bu döyüşlərdə odan türklər idisə, e, bu dəfə artıq birbaşa e, İslamla e, Xəzər xaqqamı baş başa gəlməli oldu biz təbii ki e, Balkanlar istiqamətini demirik. Orda məsələn bulqar türkləri ilə İslam müzdəcədir. E, bizim regionumuzda isə istər e, mərkəzi Asiya istiqamətində yayılmaq istən İslam, e, istərsə də öna istiqamətdə yayılmaq istədi, yayılmaq istən İslam'a qarşı dayanan əsas qüvə e, Xəzərlər idi, yəni türkklər idi. O e, cür də tamaşaçılara söhbətimiz daha aydın olması üçün çox şüman ki, cavab zəh verlişdərimizdə təbii ki, əgər, ə, hər hansı bir milli tariximizdə baş vermiş mühim bir hadisənin il dönümü falan olmasa, çox şüman ki, növbəti verlişimizdə biz elə məhz onun haqqında danışmaq cəhd edəcəyik. Yox, ay, hər hansı bir ə, tar müasir tariximizdə mühüm əhəmiyyət olan bir tarix hadisənin il dönümü olarsa e, və yaxud hər hansı ümum milli bir bayramımızdan bizim verilmişimiz üstə düşər ki, düşərsə düşərsə e, yenə e, bərbərdən siz e, tamaşaçılardan üzr istəyirəm ki, bu xronologiyanı pozmaq məcburiyyətə düşürləciyəm. Ancaq istərilən halda e, İslamın Azərbaycanda möhkəmlənməsinə qarşı e, Xəzər türklərini apardıqları mübarizə haqqında mütləq siz əziz tamaşaçılara mən deməli bunu haqqında danışacağam. Niyə? Çünki İslam Azərbaycan da elə-belə möhkəmlənmədi. İlkin mərhələdə əgər asanlıqla möhkəmləndisə, sonrakı mərhələlər haqqında bunu söyləmək mümkün deyil. Və bunlar haqqında bir daha deyirəm ki, mütləq və mütləqsiz əzizlərə ə məlumat verəcəyəm. Niyə? Çünki bu ə, təkcə Azərbaycan tarixi üçün deyil. Ümumiyyətlə ə, Azərbaycanın bağlandığı dəyərlərçi var. Ümumtürkün, ümum, ümum Türk, ümum İslam mədəni dəyərlər, ə, o dəyərlərə bağlı bir moment olduğuna görə təbii ki mən bunu sizinlə tanışmağa məcburam və eyni zamanda təbii ki bildiklərimizi bölüşdürməliyik. Niyə? Çünki ən azından bizim verişimizdə unutdurulmuş tarixdir bizə təqdim edilən e, o islamo mahiyyəti istər e, belə deyək e, islamı e, fars millətçiliyinin e, əlavəsinə çevirən çevirən e, farslar bir cür təqdim etdiyi kimi eyni zamanda heç bir dini qəbul etməyən e, ateistlər də e, Sovet hakimiyyətlərində başqa bir açıdan başqa bir formada təqdim etmişdilər. Və biz deməli bu yanlışlıqları düzəltməyə çalışacağıq. RNT kanalında unutdurulmuş tarix verlişinin müəbətti proqraması başa çatır. Sağ olun, sağlamlıqla qalın, Allah amanında. MÜZİK thank you